Şəkillərinizin yalnız istədiyiniz yerlərini rəngli edin. Color Splash. Azercell-in təqdimatında Tech Tips rubrikasını izləyirsiniz. Color Splash foto effekt adlı haqqında danışdığımız bu tətbiqin istifadəsi digər bu tipli tətbiqlərdən biraz fərqlidir. İstədiyiniz şəkli seçirsiniz və redaktə başlayır. Tətbiqi qeyri-adi edən şəkillərinizin istədiyiniz yerlərini rəngli etməsidir. Bunun üçün ilk olaraq tətbiqin sizin şəkli ağ-qara formada sizə təqdim etməsini gözləyirsiniz. Aşağıda olan 3 seçim ilə şəkil üzərində işləmək olur. Lupa düyməsini sıxıb şəklin rəngləməli olduğunuz hissəsini yaxınlaşdırırsınız. Daha sonra Freak Color yaxud Smart Color-dan istifadə edərək həmin ərazini əvvəlki rənginə qaytarırsınız. Beləcə ortaya qeyri-adi və Instagramda paylaşanda dostlarınızın da marağını cəlb edəcək şəkillər çıxır. Eyni zamanda bu tətbiqin köməyi ilə asan formada memlər düzəldə, şəkilə yazı əlavə edə, müxtəlif filtrləmələrdən istifadə edə və şəkillərin üzərinə tətbiqin təklif etdiyi yüzlərlə stikeri əlavə edə bilərsiniz. Tətbiqin blemish və fokus modları fotolar üzərində maraqlı görüntülər yaratmağa imkan verir. Adjust hissəsi isə kiçik tənzimləmələri özündə birləşdirir. Daha maraqlı məlumatlar üçün kanalımıza abunə olmağı və rəy bölməsində fikirlərinizi bizimlə bölüşməyi unutmayın.